İndi təzə ortaya çıxıb. Bu yaxınlarda birinə də söhbətləmişəm hocam. Deməli, özlərini Hənbəli məhzəbinə nisbət edirlər və Hənbəli məhzəbini təqlid edirlər. Bu Azərbaycanda təzə çıxıb, hətta xülasə bizim sözümüz odur ki, birincisi, təqlid, düzdür, təqlidin növləri var, onların etdiyi təqlid haramdır. Onlar ki, o təqlid edirlər, o təqlid haramdır. Deyir ki, bütün alimlər yox, yalan deyir, yalan deyir. O ümumiyyətlə, aydındır, o söhbət, yəni məlum söhbətdir, yenə də deyirəm, bu Azərbaycanda təzə çıxıb, təzə formalaşıb və hamısı da Hənbəli məhzəbindədir. Aydın məsələdir. Hənbəli məhzəbini təqlid edirlər. Əslən onlar bu halları ilə bidətdədirlər. Onlara səhih hədis gələndə məhzəbin müqabilində səhih hədisi rədd edirlər. Onlar iddia edirlər ki, bütün alimlər məhzəbdə olub. Düz deyirlər. Amma onlar başa düşən kimi yox. Birinci bir şey deyim ki, onların usul fiqihdən anlayışları yoxdur. Onlara sual versən ki, hələ Hənbəli məhzəbini götürək. Hənbəli məhzəbinin usuluna dair nə oxumsan? Və ya təqlid mövzusunu götürək. Təqlid mövzusuna dair mənə danış. İzah elə, təqlid nədir? Təqlidin hökmü, təqlidin növləri, usul fiqih kitablarında bu məsələdə nələr yazılıb? Və usul alimlər nə deyib bu barədə? Aydındır. Hətta bəzi usulçular olub, Məsələn, Məliki məhzəbindən bəzi usul alimlər olub və həmçinin onlardan biri İbn Həzm rahmehullah, düzdür, o Maliki olmasa da, hətta icma nəql eləyiblər ki, dörd məhzəb imamının rəyinə görə təqlid haramdır. Dörd məhzəb imamının rəyinə görə təqlid haramdır. Hətta usul alimlərindən icma nəql edənlər olub. Malikilərdən xüsusən. Onlar deyirlər ki, əsas şübhələri nədir? Birinci şübhələri odur ki, sən deyən məsələ, bütün alimlər məhzəbdə olub. Və deyirlər ki, məsələn, Nəvəvi Şafi məhzəbində olub, İbn Həcər, İbn Kəsir, Zəhəbi və qeyrləri Şafi məhzəbində olub və İbn Abdülbar, İmam Qurtubi, Maliki məhzəbində olub. Və Abu Yusuf, Muhammed Şeybani, İmam Zufər, Ət-Təhavi, Ali Yülqari və qeyrləri Hənəfi məhzəbində olub. Məsələn, Hafiz İbn Rəcəb, İbn Qudamə, məsələn, Şeyx Muhammed İbn Abdülvahab və qeyrləri Hənbəli məhzəbində olub. Və bunu götürürlər, deyirlər ki, elə bir alim yoxdur ki, məhzəbdə olmasın. Birincisi, bu söz özü yalandır. Bu söz ki var, elə bir alim olmayıb ki, məhzəbdə olmaz. Bu söz özü yalandır birincisi, bu iddia. Yəni, bu sözü hələn biz mütləq qəbulləmirik bu cür. Məsələn, Şovkani rahmehullah hansı məhzəbdə olub? O hansı əsr deyil? Yəni, onun sözünə görə Muhammed bin Abdülvahabdan sonra məhzəbçiliyi bozuldu. Necə? Onun sözünə görə... Mən nəyə görə fikirləşdim? İmam Buxar hansı məhzəbdə olub? İmam Buxari nəqddir ki, Abu Hanifədən sonra çox misal deyə bilərəm. Fəqət Şovkan ne dediyim, bildim ki, onu deyəcəksən. Çünki elə də deyirlər. Və İmam Buxari kimi yüzlərlə belə alim adı çəkmək olar. Xüsusən də mühəddislərdən, hədis alimlərindən. İmam Buxari, əlhamdülillah, bu məsələdə bəhanələr də yoxdur. Çünki Abu Hanifədən çox sonra yaşayıb. Malikdən də, Şafidən də və Əhmədin tələbəsidir hədisdə. Yəni, dördündən də sonra yaşayıb, bunlara görə labuddur ki, İmam Buxari dörd məhzəbdən birində olsun. Sual verirəm, hansı məhzəbdə idi? O cür alim. Hə, bu cür çox alimlərin adını çəkmiyorlar. Və bura girmirəm. Mən deyirəm, o məsələyə cavab verəcəm ki,
Bu alimler mezheplerde olublar. Şafi, Nevevi, İbn Hacer ve diğerleri. Birincisi, İmam Nevevi'nin, İbn Hacer'in Şafi olması veya mesela İbn Abdülbar, Kurtubi'nin Maliki olması veya Tahavi'nin Hanefi olması bugün bunların Hanefi, Şafi, Maliki, Hanbeli olmasına benzemir. Heç adiyeti yoxdur, yaxından uzaqdan, əlaqası yoxdur. Niye göre? Çünkü o alimler, bak bugün mən Hanbeliyim deyən veya bugün mən Hanefi məzhəbini təqlid edirəm deyən bu məzhəbin çərçivəsindən kənara çıxır, çıxmır. Məzhəb nə dedi, ona göre əməl edir. Halal dediğini halal deyir, haram dediğini rədd edir. Düzdür mü? Və bu məzhəbi təqlid edir, təqlid də nədir? Təqlid nədir? Yəni, dəlilsiz alimə tabi olmaq. Və təsəvvürlə ki, məzhəbə tabi olur, bu məzhəbin çərçivəsindən kənara çıxmır. Və hətta kənara çıxmağı haram bilir, halal dediyini de halal görür, haram gördüyünü haram. Elə bil ki, bu məzhəb səmadan enmiş bir dindir. Və elə bil ki, bu məzhəbin imamı Allah Resulü kimi bütün xətalardan münəzzəh məsumdur. Çünki bunların sözü buna gətirir. Amma İmam Nəvəvi rahmetullah Şafii məzhəbində idi, bəli. Sual. İmam Şafini təqlid edirdi, cavab xeyir. İbn Həcər Şafii məzhəbində idi, bəli. İmam Şafini təqlid edirdi, cavab xeyir. Tahavi Hənəfi məzhəbində idi. Abu Hanifə təqlid edirdi, xeyir. Məsələn İbn Abdülbar Maliki məzhəbindədir. İmam Maliki təqlid edirdi, əsla. Bəs onların Şafii olması, Maliki Hənbəli olması nə idi? İmam Tahavi usulda, usul-i fiqhdə Hənəfi məzhəbində idi. Usulda, furuda yox. Bu namaz, oruz, zəkat, bildiyimiz ibadət, müamələ məsələlər o müstəyid idi. O içtihad edirdi. Və götür Abu Hanifən öz tələbələrini, Abu Yusuf, Muhammed Şeybani. Verdiyiləri fetvaların faizinə götürsək, 40%-ında Abu Hanifəyə müxalif olublar. 40%-ında. Bir Abu Hanifə deyib vacibdir, bunlar deyib sünnətdir. Yox, eşitmişsən, yox. Bu bütün Hənəfi kitabları da oldu. Məsələn, Hənəfi kitablarını aç oxu. Abu Hanifə deyir ki, bayram namazı məsələn sünnədir. Misal üçün, Abu Yusuf Muhammed Şeyban deyir ki, vacibdir. Abu Hanifə deyir ki, bu belə olmalıdır. Abu Yusuf Muhammed Şeyban deyir ki, belə olmalıdır. Verdikləri fətvaların 30-40%-ında müxalif olublar. Xüsusən də üçüncü tələbəsi, İmam Zufar. Demək olar ki, verdiyi fətvaların 90%-ında Abu Hanifəyə müxalif olub. 90%-ında. Amma yenə də o Hənəfidir. Abu Hanifəni təqlid elədiyinə görə, yox, o Abu Hanifəni təqlid eləmir, o müctəhiddir. Özü içtihad edir, rahat. Bəs onun Hənəfi adlanması nədir? Usulda, usulda Hənəfidir. Yəni İbn Həcər İmam Şafini təqlid eləmirdi ki, İmam Şafiyə müxalif olduğu nə qədər yerlər var. Və İmam Nəvəvi. Bugün Məliki məzhəbinə görə namazda əllər açılır. Məşhur olan budur. İbn Abdülbar Məliki məzhəbindədir. Təmhin əsərində nə deyir? Deyir, Allah Rəsulundan nəql olan bütün hədislər namazda əllərin bağlanmasına dəlalət edir. Və bunun əksinə heç bir dəlil yoxdur. Məlikidir. İmam Maliki, yəni Məliki məzhəbində təqlid eləmir. O Məlikidir, İmam Malikin usulundadır. Usul-i fiqh ki deyirlər, qavaidul fiqhiyyə. Söhbət bu söhbətdir. Yəni demək istədiyim nədir? Demək istədiyim bugün bir alimin haqqı var desin mən Şafiyəm. Bugün bir alimin haqqı var desin ki mən Hənbəliyəm. Bugün məsələn Abu Hanifənin usulunda olan və Abu Hanifənin məzhəbində yetişən, o usulda yetişən, o usul üzərində içtihad edən bir alimin haqqı var desin mən Hənəfiyəm. Bəs sənə nə gəlib? Sən heç Abu Hanifənin usulundan xəbərin yoxdur. Sən fəqət xalis təqlidçisən. Və iş orasındadır ki, özünü o alimlərlə müqayisə eləyir. Yəni, çatdı, demək istədim nədir? Onlar öz əməllərinə bəraət gətirmək üçün özlərini alimlərlə qiyas edirlər. Və biz deyirik ki, bu qiyas batildir. Çünki sizin bugün Hənəfi olmağınız
birbaşa Abu Hanifəni təqlid eləməyimizdir. Amma onların hənəfi olması belə deyil. Bax İmam Tahaviyyə hənəfi məsəbindədir. Müşkülül Əsarına aç, bax. Verdiyi fətvaların tutaq ki 20%-ında hənəfi məsəbindədir. Tutaq ki 40%-ında Həmbəlidədir, 30%-ında Malikidədir, 20%-ında Şafidədir. Müstəqil ictihad edir. Amma usulu Abu Hanifənin usuludur. Hənəfi usuludur. Yəni İmam Abu Hanifənin məsəbi usulunda yetişib. Bu məsələ qədimlərə aid deyil. Bugün mən sual verirəm. İmam, məsələn, belə götürək. Bugün mən Həmbəliyəm, yox. Şafiyəm, yox. Çünki haqqım çatmır. Amma bugün, məsələn, Saudi alimləri, demək olar hamısı, Şeyx Fovzandan tut, İbn Useymindən tut və qeyrilərinəcən. Onlar hansı məsəbdə idi? Həmbəli məsəbində. Necə olur ki, bugün mən, tutaq ki, Fovzanın və İbn Useyminin və İbn Bəzin və qeyrilərinin kitablarından bəhrələnən biz demirik həmbəliyi, amma onlar deyirdilər. Və heç dedilər, demədilər, aydındır. Hamısı həmbəli üsulunda yetişən və həmbəli üsuluna qura ictihad edən alimlərdir. Onların haqqı çatır bunu deməyə. Amma sənin haqqın çatmır. Bugün heç kəs onu inkar eləmir. Yəni, bugün heç kəs onu inkar eləmir. Yəni, bir məsəbin üsulunda yetişməyi heç kəs inkar eləmir. Bu, fikih elmi ki var, fikih elmini tələb etməyin qaydalarındandır. Axı, sən heç Abu Hanifənin usulundan xəbərin yoxdur, İmam Əhmədin usulundan xəbərin yoxdur. Sən necə deyirsən, mən həmbəliyəm? Və özü qiyad istəyirsən bunlara. Bu, bir, birinci şübhənin cavabıdır. Bu, yəni, biz demək istədiyimiz budur ki, bu qiyas batildir. Qiyas batildir. Onların hənəfi olmaları hara, sən inkar. İkinci şübhələri odur ki, və əsas problem, onlara deyəndə ki, məsələn, tutaq ki, hənəfi məsəbindədir, təqlid eləyir və ya həmbəlidir, təqlid eləyir. Bir iki həftə bundan qabaq. Bu cür biri idi, həmbəli məsəbini təqlid eləyirdi. Deyirəm, həmbəli məsəbinə görə, iki səcdə arasında Rabbi ixfirli demək vacibdir ya yox? Deyir, vacibdir. Deyirəm, mənə bir dənə hədis gətir ki, iki səcdə arasında Rabbi ixfirlinin bu duanı deməyin, bu zikri deməyin vacibliyinə dəlalət eləsin. Bu var, sünnədə gəlib. Söhbət gedir, bunun vacibliyinə dəlalət eləyən dəlil. Ha, bu deyir ki, dəlilə ehtiyac yoxdur, mən həmbəli məsəbindəyəm. Hətta sual verdim ki ona, yaxşı, sənin məsəbində olan bir şey, onun əksinə mən sənə səhih bir hədis gətirsəm, həmbəli məsəbinə, filan bir məsələdə, fikir bir məsələdə, əks olan səhih bir hədis gətirsəm və sən də o məsələdə məsəbvin dəlilinə baxsan və görsən ki, məsəbvin bu məsələdəki dəlli zəif və ya münkər bir hədisdir, səhih hədisin müqabilində neynəyəcəksən? Mənə dedi ki, məsəbimə görə əməl eləyəcəm. Fikir ver. Təqlidə bax. Əhl-i sünnətin icması ilə belə bir təqlid haramdır. İndi deyəcəm nə üçün? Birincisi, bu insan artıq bildi ki, məsəbinin müqabilində səhih hədis var. Və məsəbinin dəlili səhih deyil. Fikir ver. Hər iki tərəfi bilir. Bunun müqabilində deyir ki, mən məsəbimə görə əməl eləyəcəm. Səyyədisi rədd eləyəcəm. Rədd eləyəcəm ona görə ki, başqa bəhanə gəlir. Nə deyir? Deyir, sən elə danışırsan ki, yəni, Abu Hanifə o hədisi bilmirdi, ya İmam Əhməd, hədis imamı, o hədisdən xəbərsiz idi. Bu söz heç bir elmi dəyəri yoxdur. Niyə görə? Onda elə götürsək, bu sözü dörd məsəbin hər biri o biri tərəfə deyə bilər. Məsələn, sən Həmbəli məsəbindəsən, məsələn, sən Şafi məsəbindəsən, mən Hənəfi məsəbindəyəm. Mənim məsəbimə görə əlim qadına toxunanda dəstəmazın pozulmur, sənə görə pozulur. İndi sən dur mənə dinən ki,
Şafi'dən çox bilirsən, mən də durum sənə deyim ki, Abu Hanifədən çox bilirsən. Bu nə sözdür? Dördünü də üzbəüz qoymaq olar. Həmin söz nə? Hamı bunu bir-birinə deyə bilər. Bu elmi söz deyil. Bu elmi söz deyil. Fəqət ondan bundan eşidib və görür ki, qulağa xoş gəlir. Ha, bu da deyir. Və fərqində deyil ki, burada heç bir elmi dəyəri yoxdur bu sözdə. Çox batıl sözdür. Çox həddən artıq batıl sözdür. Və başqa bir şey. Yaxşı. İbn Həzm rəhməhullah nəyə görə deyib ki, təqlid haramdır? Bu cür təqlid. İcma ilə. Nəyə görə? Yaxşı. Demirlər, dörd məsəbi təqlid eləyək. Yaxşı eləyək. Təqlid eləyək Abu Hanifə. Məsələn, sən hənəfisən. Vacibdir ki, sənə təqlid eləyəsən kimi? Aha. Təqlid elə Abu Hanifəni. İmam Abu Hanifə rahimahullah deyir ki, səhih hədis mənim məsəbimdir. Abu Hanifə rahimahullah deyir ki, biz bəşərik. Bugün bir söz deyər, səbə onu inkar edərik. Əgər dediyim söz səhih hədisə müxalif olsa, hədisi götür və sözünü rədd et. Bu sözlər, Abu Hanifənin bu sözləri harada gəlir? Bütün Hənəfi kitablarını oxuyun. Hənəfin usul kitablarını oxuyun. İmam Şafi rahimallah deyir ki, əgər mənim bir sözüm səhih hədisə müxalif olsa, sözümü çırp divara. Və götür Allah Rasulun hədisini. Hətta deyir ki, elan deyir. Deyir ki, bilin, sağlığımda da, öləndən sonra da. Səhih hədis nədirsə məsəbim odur. Şafi deyilsən, təqlid ilə İmam Şafini. İmam Malik rahmanullah bunu deyir. Hər kəsin sözü götürülə bilər və rədd edilə bilər. Qəbir sahibindən başqa. Bu qəbir sahibindən başqa və Muhammed sallallahu aleyhi ve sellem qəbrini göstərir. Və sonra buna sual yəni təqlid isə təqlid ilə. Hə, şübhə gətirirlər ki, onların bu sözləri müçtəhidlərə aiddir. Çox batil bir sözdür. Zərrə qədər demirəm elmi olan. Çünki elmi olan, hətta zərrə qədər elmi olan bu sözü deyə bilməz. Ən azından utanar ki, bu sözü deyərəm, biabır olaram. Zərrə qədər fiqihdən anlayışı olan adam bu sözü dilinə gətirə bilməz. Sual verirəm sənə. Müçtəhidin bu sözə ehtiyacı var. Müçtəhid kimdir? Bütün hənəfilər, şafilər, maliki həmbəli usulçuları ittifak eləyib ki, bir müçtəhidin başqa bir müçtəhidi təqlid edilməsi ittifakla haramdır. Haramdır. Yaxşı. Müçtəhidin bu sözə ehtiyacı yoxdur. Yəni, sən təsəvvürlə ki, Abu Hanifə, rahmehullah, İmam Şafiyə deyir ki, mən təqlid eləmə. Misal üçün da, mən təqlid eləmə. Göy Şafi Abu Hanifə təqlid edir. Yəni, göy müçtəhid müçtəhidi təqlid edir. Yəni, tarixdə belə bir misal gətirir ki mənə, hər hansı bir müçtəhid müçtəhidi. Müçtəhid nədir? Müstəqil istihad sahibi. Aydındır. Bu söz, çünki müçtəhidin bu sözə ehtiyacı yoxdur. Ona görə Hənəfi alimlərindən bəziləri, Abu Hanifə tələbələrindən bəziləri bu şeyi eşidir. Dəqiq yadımda deyil. Ya Abu Yusufdur, ya Muhammed Şeybani. Bu sözü eşidir. Həmin şübhəni eşidir ki, bəzi insanlar çıxıb deyirlər ki, Abu Hanifə rəhməhullah ki, təqlidi haram eləyib. O, ümumi cəmaata aid deyil, yalnız içtihad sahibi alimlərə aiddir. Öz tələbəsi gülür. Deyir, bizim bu sözə ehtiyacımız yoxdur axı. Müçtəhidin bu sözə ehtiyacı yoxdur. Bu söz birbaşa bu alimləri sual verirəm. Bu söz məsələn, Abu Hanifə bu sözü ki, dedim, ya Şafinin, ya Məlikin, bu söz onları təqlid edənlərə deyilib, yoxsa təqlid etməyənlərə? Sual. Təqlid edənlərə, çünki nə qadağan edilir? Təqlid qadağan edilir. Yəni, bax, bu sözlərdə qadağan edilən nədir? Təqlid. Deməli, bu söz kümə deyilir? Təqlid edənə. Müçtəhid təqlid etmir axı. Yenə də deyirəm. Təbii ki, bu insanlar, yenə də deyirəm, bir söz var elmdə, deyir, özünü ağıllı bilən axmaqlar. Vallahi, bu söz onlar üçün deyilib. Danışanda özlərini çox ağıllı aparırlar. Usul adına,
fiqi adına demirəm elm. Elmi qoyqırağı anlayışlar belə yoxdur. Fəqət bəzi kəlmələrdir, qulaqları xoş gəlir, ondan bundan eşidib deyirlər. Heç özləri bilmirlər ki, dedikləri bütün sözlər batildir. Anlayışı olan deyə bilən üçün. Mən əmzə bir suyundan anlaşırım, Şafi suyundan anlaşırım. Yəni, onun deməyində xatalarla. Tutalım ki, bir nəfər... Bu əslində söz, bu söz. Alimin haqqıdır, bu söz. Və ya, bu söz, yəni, onlar ki, qiyas eləyiblər özlərinə, alimlərinə, bu qiyas batil qiyasdır. Ona qora bu gün, Abu Hanifə, hətta ona mən bir sual verdim, dedim ki, Hənbəli məhzəbində sən, İmam Əhməd rəhməhullah, fikir verin. Abu Hanifənin zamanında onun fikri yazılıb. Abu Hanifənin zamanında onun sağlığında öz gözü qabağında tələbələri onun fikrini yazırdılar. Belə deyə də fətvalarını. İmam Şafidə də belə olub. İmam Malikdə də belə olub. Bir dənə İmam Əhməddən başqa. Niyə? Çünki İmam Əhməd rəhməhullah artıq görürdü ki, özündən qabaqçılar da bu avam cəmanət ki var, artıq çox kör-körana təqlid başlayıb. İmam Əhməd rəhməhullah qadağan eləyir fətvalarının yazılmasına. Özü Hənbəli məhzəbindədir, sual verdim ki, nə üçün İmam Əhməd qadağan eləyib ki, onun fikri yazılmasın? Nə üçün? İmam Əhməd rəhməhullah qadağan eləyib. Səbəb, mən demirəm ki, məsələn, mən deyim, filan kəs deyəcək ki, yox, bu sənin rəyindir, bu sənin fikrindir. Yox, gedib açın Hənbəli alimlərinin kitablarını, fikir kitablarıdır ki, İmam Əhməd nə üçün qadağan deyib? Təqlidə görə. İmam Əhməd rəhməhullah iki şey qadağan eləmişdi fikirdə. Bir fətvalarının yazılmasını, bir də ki, olmayan şeylər barəsində fətva vermək. Məsələn, biri gəlirdi İmam Əhmədə deyirdi ki, belə-belə olsa, necə edin? İmam Əhməd deyirdi ki, olanda gələrsən. Vermirdi fətva. Boş-boş fətvalarla cəmatın beynini doldurmurdu. Olanda gələrsən. Çünki gördü ki, artıq boş-boş şeylərlə təqlidçilik başlayıb. Və icazə verməmişdi fikrinin yazılmasına. Onun fikri tələbələri və övladları tərəfindən olur. Oğlanları Abdullah və Salih və tələbələri və sonra bəzi alimlər gəldi, tələbələrindən və alimlərindən götürdü onları, sistemləşdirdi və sonra bəzi alimlər gəldi, onları daha da səliqəyə saldı və ta ki, İbn Qudaməyəcək. Və İbn Qudamədən, xüsusən də İbn Qudamə rəhməhullahdan sonra Hənbəli məhzəbi daha səliqəli bir formaya düşdü. Aydındır. Bu bir məsələ. Başqa bir şübhə. Deyirlər ki, məsələn, hər hansı bir məsələ. Məsələn, deyir ki, bu məsələdə, məsələn, biz deyirik ki, məsələn, filan şey belədir. Bu deyir ki, yox. Və deyirik ki, səhih hədisə görə. Bunlar deyir ki, yox. Filan şey belədir və Hənəfi, Şafi, Məliki alimlərinə görə. Yəni, və Hənbəli, Şafi, Məliki, yəni dörd məsəbdən üçünü gətirir ki, üçündə belədirsə, deməli, haqq budur. Və nə deyir? Deyir ki, bu qədər Hənəfi alimləri gəlib, Şafi alimləri gəlib, Maliki alimləri gəlib. Hamısı, xüsusən də söhbət gedir, fəqihlərdən. Yəni, burada ayırmaq lazımdır. Hətta Şafi alimləri, Hənbəli, Hənəfi alimləri öz işlərində bölünür. Yəni, təbii ki, biz danışanda elmlə danışırıq. Onlar məhzəbə baxanda hamısı, bütün alimlərə eyni gözlə baxırlar. Bu xatadır. Çünki hər məhzəbin içərisində alimlər bölünüblər bir neçə hissəyə. Məsələn, mən tutaq ki, Şafi məhzəbində olan Nəvəvi, İmam Nəvəvini və ya İbn Həcəri başqa Şafi alimlərini müqayisə edə bilmərəm. Nə üçün? Çünki başqa Şafi alimləri sırf fiqihçi olublar. Kitablarında fiqih elmi üslubunda yazıblar, fiqih üslubunda yazıblar. Amma İmam Nəvəvi və İbn Həcər hədisi olub. Çox fərqli şeydir. Sən Hənəfi məhzəbində tutaq ki, İmam Tahavini, hədisi İmam Tahavini sırf fəqih olan bütün kitablarını fikri üslubda yazan başqa bir alimlə müqayisə eləyə bilməzsən. Hətta burada fərq var. Və sözümün canı nədir? Onlar deyəndə ki, sən elə danışırsan, bu boyda yüzlərlə Hənəfilər gəldi, yüzlərlə
tutaq ki, Şafi fəqihləri gəldi, yüzlərlə Maliki fəqihləri gəldi, onlar bu hədisi bilmədi və necə oldu ki, onlar ittifakla hamısı bir şey dedi? Bunun cavabı, təbii ki, bunu deyən, yenə də deyirəm, bunu deyən insanın xəbəri yoxdur ki, fiqh kitabları necə yazılır. Qardaşlar, bu şeylərdən sizin xəbəriniz yoxdur, mən bilirəm. Fəqət adam eşləndə, fəqət bu sözlər qulağa xoş gəlir. Eşlirsən, sənin də məlumatın yoxdur. Yəni, belə deyə də elmin dinini bilmirsə, olsa o da bilmir. Çünki bilsə bu sözü deməz. Bu sözü deyirsə, dəlildir ki, bilmir. Ona görə deyir ki, bu boyda alimlərin bu hədisdən xəbəri olmadı, indi gəl ona sən otur başı sal ki, Həmbəli fikri, Maliki fikri, Şafi fikri, Hənəfi fikri necə yazılıb? Sual verirəm, necə yazılıb? Xəbəri yoxdur. Əxi, xüsusən də fəqihlər, bu məsəbdə olan fəqihlər, hamısı əlhamdə böyük fəqihlərdir. Fəqət onlar kitablarını yazanda bir şey bilin. Təqlid üzərində yazıblar. Necə? Hətta bugün, bilsəydim, hətta gətirərdim onu. Məsələn, Şafi məzhəbi necə formalaşıb, onun şəcərəsi var. Həmbəli məzhəbi necə formalaşıb, şəcərəsi var. Fikir kitablardan söhbət gedir. Məsələn, necə? Ağacdır, təməl, kök, Şafinin Ər-Risalə kitabı, Əl-Um əsəri və bəzi kitablar. Yəni, Şafi məzhəbinin təməlini təşkil edən və bir də bu kitablarla yanaşı İmam Şafinin tələbələri çoğulu, onlardan biri kimdir? İmam Muzəni. Kimdir? Tavinin dayısı. Və İmam Tavi, Hənəfi olmasına baxmayaraq, Şafi məzhəbinə dair kitab yazıb, Tavinin o kitabı da Şafi məzhəbində olan təməl kitablardandır. Xülasə, 4-5 dənə kitabdır. Diqqətlə qulaq as. Yəni, Şafi məzhəbinin təməlini təşkil edən kitablar 4-5 dənə kitabdır. Onlardan 2-3-ü İmam Şafinin əsərlərdir. Onlar da ciltlər nədir? Ciltlər də kitablardır. Yəni, geniş kitablardır. Və bir neçəsi də İmam Şafinin tələbələri tərəfindən birbaşa Şafidən eşidilən fətvalar əsasında yazılmış Şafi fikirlərdir. İndi fikir ver. Onlardan sonra gəlirlər növbəti əsrin Şafi alimləri. Onlar əllərinə qələm alıb. Belə deyək də, Şafi üsulu əsasında İmam Şafinin fikr üsulu əsasında hədisləri araşdırıb, müstəqil, istihad edib, fiqh kitabı yazsaydılar, biz deyərdik ki, sənin sözün haqdır. Necə oldu ki, bu boyda alimlər bu hədisdən bir xəbər oldular. Onlar, İmam Şafinin fikr üsulu ki var, o üsul üzərində hədisləri araşdırıb, müstəqil kitab yazmayıblar. Onlar necə edirlər? Növbəti Şafi alimləri. Fəqət götürüblər bu Şafi məzhəbinin təməlini təşkil edən Şafi kitablarını, hərəsi öz üslubuna uyğun kitab yazıb. Bu kitablara əsasən, araşdırmadan, oradakı hədis səhihdirmi, Şafinin gətirdiyi dəlil və başqa dəlillərə baxmadan. Məsələn, o üslublar da çoxdur. Məsələn, üslublardan biri ixtisar. Məsələn, götürüb, görüb ki, məsələn, bu kitab çox uzundur, 12 cilddir. Bu götürüb ixtisarlayıb, onu 3 cildə salıb. Və təbii ki, növbəti əsr cəmaat o 12 cildə oxumayıb Şafinin kitabını. Səbəblər var. Uzundur, genişdir, yorucudur, qədimdir, başa düşülməsi çətindir. Bu alim isə onu ixtisarlayıb, asanlaşdırıb. Təbii ki, insan hətta tələbə hansına can atır? Asan olana ki, yaxşı başa düşsün. Bu da onu oxuyur. Təqlid oldu, artıq təqliddir. Çünki bu kitab da təqlid üslubunda yazılır. Heç nə araşdırılmıyor, fəqət kitab ixtisar edilib. Sonra başqa bir alim gəlir, həmin ondan ixtisar olan kitabı, görür ki, bu kitab biraz, məsələn, ixtisar olsa da, fikhi bablar ki var, fikhi bablara yaxşı bölmüyüb. Yəni, belə deyək də, ixtisar eləsə də səliqə yoxdur kitabda, dağınıqdır. Bu da həmin kitabı fikhi bablar əsasında bablara bölür. Başqa bir kitab yazır. Heç nə araşdırmadı bu adam. Bugün bütün Şafi, mən hətta gətirə bilərəm bunu. Bugün Şafi fikrinin şəcərəsini gətirərəm. Şafi fikrinin, Həmbəli fikrinin şəcərəsini gətirərəm. Necə bu kitablar yazılır? Yəni, demək istəyirəm ki,
ağız dolusu danışmasınlar ki, bu boyda alimler, bu boyda Şafi Hənbəli fəqihləri, belə deyək, bu hədislərdən bir xəbər oldular. Cavab, bəli. Bəli. Çünki bu kitablar hədis araşdırılması əsasında yazılmıyor. Bu kitablar təqlid üzərində yazılıb. Yaxşı sual, bu cür ki yazılıb, bu əməllər hamısı boşdur? Yox, boş deyil. Bütün bu əməllər faydalı əməllərdir. Fikri üslubda niyə qura? Bugün, əlhamdülillah, bir qardaşın, elm tələbəsinin, elmi gücü çatmır Şafinin Ər-Risaləsini, Əl-Um əsərini oxumağa, onun ixtisarını oxuyur. Alim gözəl iş qoyub ortaya. Biz bu kitablara baxırıq necə? Bir elmi əmanət, bir xəzinə, bir miras, elmi miras. Biz elmi miras kimi baxırıq, çox əladır, gözəldir. Amma biz bunu deməklə yanaşı, bunu da bilirik ki, təqlid üslubunda yazılır. Yəni, nə deyirəm, bugün bu şəcər hamısı ortadadır. Yəni, bu hamısı ikisi deyirəm. Yəni, mən sənə bugün tutaq Şafi məhzəbinin, Hənbəli məhzəbinin, tək İmam Şafi yaşayıb neçənci əsrdə? Məsələn, Hicrətin 3-cü əsrində yaşayıb və əsas, belə deyəndə, Şafi məhzəbində umda olan, əsas, mənbə sayılan Şafi fiqh kitabları tutaq ki, sonuncusu yazılıb, məsələn, 9-cu əsrdə. 2-ci əsrdən, 3-cü əsrdən, 9-cu əsrdə neçə əsr var? 600 il. Mən sənə 600 ildə bu Şafi fikhik var, onun sənə şəcərəsini gətirərəm. Ki, necə formalaşıb? Hamısı təqlid üzərində yazılır, bax. Elə bil ki, belə deyək də, bir dənə Ər-Risalədən, bir dənə əsərindən tutaq ki, 20 dənə kitab çıxıb. Aydındır. Amma o da var ki, məsələn, Şafi alimlərindən olub və Hənbəli alimlərindən olub və qeyrilərindən alimlər olub ki, məsələn, müqayisəli fiqh deyirlər ona. Bu məhzəbin dəlilləri ilə bu məhzəbin dəlillərini müqayisə edərək ortaya bir fiqh çıxarıblar. Məsələn, İbn Qudamə Muqnisi Hənbəli məhzəbində. Məsələn, Məliki məhzəbində İbn Abdülbarın təmhidi. Və başqa bir misal deyil. Məsələn, Əbu Davud Əz-Zahiri. Əbu Davud Əz-Zahiri Şafi məhzəbindəyil. Əbu Davud Əz-Zahiri, rahmetullah, Şafi məhzəbindəyil. Və sonra gör, neyinir. Və sonra bəzi məsələlərdə, hətta usul məsələlərində İmam Şafiyə müxalif olur. Və bugün bizim bildiyimiz zahiri məzhəbi Şafi məzhəbindən ayrılmış bir məzhəbdir. Yəni, fikri bir məzhəbdir. Sual verirəm, zahiri məzhəbi Əhl-i Sünnətin məzhəbidir ya yox? Əhl-i Sünnətin fikri məzhəbidir ya yox? Əhl-i Sünnətin fikri məzhəbidir. Fəqət nə üçün 4 məzhəbdən, yəni 5-ci məzhəb olaraq əsas 4 məzhəb gedir? Çünki Şafi məzhəbindən ayrılıb. Demək istədiyim nədir? Gör, demək istədiyim odur ki, Şafi məzhəbində yetişən bir alim başladı müstəqil islahat eləməyə, hətta bəzi usul məsələlərində Şafiyə müxalif olmağa harizə bir məhzəb əmələ gəldi. Və İbn Həzm, rahmahullah, bu məhzəbdə ən böyük alimlərdən zahirlərdir. Baxma ki, bugün zahiri məhzəbinin elə edədi qalmayıb. Təqlidçiləri, amma zahiri məhzəbi fikri bir məhzəb olaraq bizə böyük bir miras qoyub. Yəni, bugün fiqh sahəsində nadir əsərlərdən biridir İbn Həzmin Əl-Muhəlləsi. Yəni, onların sözləri batıl sözlərdir. Ona qura onların öz məhzəblərindən əsl xəbərləri yoxdur ki, bu kitablar necə yazılır. Ona qura yenə də deyirəm, məsələn, İmam Şövqaninin usul kitabına baxın, təqlid bölümünə, bu məsələlərdən geniş gətirir. Yəni, İmam Şövqan, rəhməllahın üslubu da çox gözəldir. Danışanda özündən danışmır. Danışanda yalnız 4 məhzəb ətrafında danışır. Çünki bəziləri Şövqaniyə tən deyir. Şövqan rahmallahın usuluna az, 4 məhzəbdən kənara çıxmayıb bu adam. 4 məhzəb ətrafında danışır, fəqət müqayisəli. Bunun dəlli budur, bunun dəlli budur. Dəllə görə hökum verir. Necə ki, Əbu Hanifənin tələbələri belə eləyib. Necə ki, Əhmədin tələbələri belə eləyib. Və Məliki məhzəbində olan alimlər belə eləyib. Ona görə hətta bu məhzəbdə olan alimlər
ayrılırlar. Var hadisçiler, var fəqihlər. Fiqh alimləri demək olar ki, bayaqlar dediyim üslubda kitablarını yazıblar. Təqlid üslubuyla. Yəni belə deyək də, lord dildə, özündən qabaqki kitabları kopyalaya gəliblər. Araşdırmadan. Amma eyni ilə bu məzhəbdə hədisçilər olub. Və ya fəqihlər olub, kitablarını hədis üslubunda yazıblar. Hədisləri araşdıraraq. Məsələn, mən sənə sual verirəm. Belə bir sual verirəm. İbn Həcər rahmehullah Buxarini, Sahih Buxarini şərh edən alimlərdən biri, Fətul Bari əsəri və ən güclü şərhlərdəndir. Və İbn Həcər Şafi məsəbindədir usulda. Və təbii ki, Buxarini Sahih əsərində nə qədər fikri bölümlər var. Namaz bölümü, dəstəmaz, oruç bölümü, zəkat, həc və s. və ilə axır. İndi sual verirəm. İbn Həcər rahmehullah, bu güclü dəlildir. İbn Həcər rahmehullah Buxarıda olan hədisləri, yəni əhkam hədislərini, fikri məsələlərlə əlaqəli Buxarıda olan hədisləri şərh eləyəndə o hədisləri Şafi məzhəbinə görə şərh eləyirdi ya yox? Şafi məzhəbinə görə şərh eləyirdi İmam Buxarının hədislərini. Əlbəttə ki yox. Hədisçilərin üslubu ilə şərh eləyirdi. Və nə qədər məsələlərdə İmam Şafinin məzhəbinə müxalifdir. Məsələ bu məsələdə hökm verib, baxırsan ki bu hökm, yəni bu məsələ İmam Malikin məzhəbindədir. Və ya hökm verib bu məsələ tutaq ki İmam Əhmədin məzhəbidir, Şafinin məzhəbi deyil. Yəni o İmam Buxarıda olan əhkam hədislərini Şafinin üslubu ilə Şafinin məzhəbi üzərində şərh eləmir. Müstəqil şərh eləyib hədisləri. Niyə görə? Çünki hədisçidir. Və hədislərin üslubu ilə yazılır. Bunu deməkdə məqsədim nədir? Hətta bu məzhəbdə olan alimlərə də eyni baxmaq olmaz. Bəziləri var, fəqihlərdir, kitablarını fikri üslubda yazıblar. Bəziləri var, hədisçilərdir, kitablarını, hətta fikir kitabı yazanda da hədisçilərin üslubu ilə yazıblar. Başa düşündə, o vaxtki məzhəb yolundan gedəndə, indiki məzhəb yolundan gedəndə fərqlər. Heç əlaqəsi yox. Yəni, belə deyək, bugün İbn Həcərin Şafi məzhəbində olması, İmam Şafin təqlid eləməsi demək deyil. Yəni. Bu, əlaqəsi yoxdur. Amma bugün sənin, mən Şafiyəm deməyim, sənin İmam Şafin təqlid eləməyindir, yenə də deyirəm, elə sonra başqa məsələlər ortaya çıxır. Hansı ki, səni birbaşa harama aparıb çıxarır. Bilirsən, məsələ ondadır ki, əgər bu insan desə ki, məsələn, mən uzqar bir kənddə yaşayıram, əlim elmə çatmır, kimdənsə sorub soruşdurmağa da imkanım yoxdur. Bizə də zəng edib deyirlər elə. Bizim cavabımız nə olur? Əlvin altında hər hansı bir fikir kitabı var, məsələn, deyir ki, əlimin altında bir fikir kitabı var. Deyir ki, o fikir kitabını götür, ona görə get. Eyb etməz. Burada şəri üzr var. Burada problem yoxdur. Amma söhbət bundan gedmir axı. Söhbət bundan gedir ki, bir gün bu adama deyirsən ki, yaxşı, sənin qabağına səhih hədis gəlir. Və bilə-bilə ki, bu məsələdə məzhəbin dəlili zəifdir və özün də dilinlə etiraf edirsən ki, bəli, səhih də deyil. Deyirəm, nəyə görə əməlləyəcəksən? Deyir ki, məzhəbimə görə. Hədisi, bu artıq problemdir. Və belə bir məsələ var. Bunu da qeyd edeyim. Məsələn, qardaşlardan biri fikri öyrənmək istəyir. Təbii ki, insan fikri öyrənəndə fikri üslubunu öyrənməlidir. Eyb etməz. Məsələn, götür, istədiyin bir fikir kitabını. Nə mənada istədiyin? Yəni, bir biləndən soruş, məsləhət al, bir məsləhətli bir fikir kitabını götür. İstər Hənəfi olsun, Şafi, Məlikə, Həmbəli, dəxli yoxdur. Eyb etməz, o fiqh kitabı ilə gir fiqhə. Yəni, sən, məsələn, istəyirsən ki, elm tələb eləyəsən. Fiqhə öyrənəsən. Eyb etməz, fiqhi bir məzhəbin fiqh kitabı ilə başla. Başlanğıc üçün problem deyil. Ümumiyyətlə, onu deyim ki, bütün tələbələr bu cür girir. Məsələn, mən fiqhə Hənəfi üslubu ilə gəlmişəm. Hənəfi məzhəbi ilə gəlmişəm. Bugün də həmin kitablar evimdə durur. Yəni, Hənəfi fikri ilə gəlmişəm. Hənəfi fikrini götürmüşəm. Hənəfi fikri ilə gəlmişəm. Sonra Həmbəli fikrinə keçmişəm.
Sırf təqliddən söhbət gedir. Yəni, fikri öyrənmək üçün, fəqət, elm üçün etmişəm bunu. Amma mən bugün nə hənəfiyəm, nə də İmam Əhmədi təqlid eləmirəm. Mən dəllə qura əməl deyirəm. Amma fikri öyrənmək üçün bəli, eyb etməz. Bu fikri üslubdur. Hənəfi üslubu ilə gəlmişəm, hənəfi üslubu ilə. Hənəfi üslubu ilə niyə? Çünki hənəfi məsəbinin alimlərində usul-i fikri məsələləri güclüdür. Ona görə hənəfi üslub, hənəfi kitabları ilə, hənəfi məsəbini təqlid edərək girmişəm başlanğıc olaraq fikrə, sonra görmüşəm ki, məsəbində ən çox hədis nəql edən və məsəbində ən çox hədisə dayanan Hənbəli məsəbidir, sonra keçmişəm İmam Əhmədin fikrini öyrənməyə, sırf fikri öyrənmişəm, başlanğıc üçün əla idi. Mənə kim qınıyar buna görə? Heç kəs. Və bu təqlid də deyil. Bu fəqət fikri öyrənməyin üslublarından biridir. Vəssalam. İxlasla.com saytı tərəfindən təqdim olundu.